Salam şagirdler. Bugünkü mövzumuz rasional tənliklərin tətbiqi ilə məsələ həlli davam edir. Bugün artıq hərəkətə aid məsələlərə baxırıq. Belə bir məsələyə baxaq. 480 km uzunluğunda yolun 80 km torpaq qalanı asfaltdır. Avtomobil torpaq yolu asfalt yola nisbətən saatda 40 km az sürətlə qət etdi. Bütün yola sərf olunan zaman cəmi 7 saat olarsa, avtomobil yolun torpaq hissəsini neçə saata qət edər? Tutaq ki, bu bizim 480 km-imizdir. Onu iki hissəyə ayıraq, 80 km torpaq, 400 km asfalt. Və torpaq olan yolu V km bölünsün saat sürətlə hərəkət edibdir. Asfalt yolu isə B üzerine 40 km bölünsün saat sürətlə hərəkət edildi. Məsələnin digər şərtində bizə bildirir ki, bütün yola sərf olunan zaman cəmi 7 saat, yəni T1 üzerine T2 bərabərdir 7 saat. Burada T1 ilə torpaq yola sərf olunan zamanı, T2 ilə isə asfalt yola sərf olunan zamanı ifadə eləmişik. Və biz bilirik ki, zamanı tapmaq üçün məsafəni sürətə bölməliyik. Bunda V bir tənliyə əmələ gəlir. 80 bölünsün V, üzərinə gəl 400 bölünsün V, üzərinə gəl 40, bərabərdir 7-yə. Məsələni başqa yolla da həll edə bilərik. Tutaq ki, torpaq yolu T saata gedibdi. Onda asfalt yolu 7 çıxılsın T saata gedər. Və biz bilirik ki, torpaq yolda onun sürəti V kilometr bölünsün saatdır. Demək, V vurulsun T bərabər olur 80-ə. Eyni zamanda asfalt yolda sürəti axı V üzərinə gəl 40 idi. Onda V üzərinə gəl 40 vurulsun 7 çıxılsın T bərabərdir 400-ə. Gəlin əvvəlcə məsələni birinci üsulla həll edək. 80 bölünsün V üzərinə gəlsin 400 bölünsün V üzərinə gəl 40 bərabərdir 7-yə. Bildiyimiz kəsir rasional tənlikdir. Gəlin sol tərəfi ortaq məxrəcə gətirək. Bunun üçün kəsirlərin məxrəclərini bir-birinə hasilini tapırıq. Birinci kəsin sürət və məxrəcini V üzərinə gəl 40-a. İkinci kəsin sürət və məxrəcini V-yə vururuq. Və V bir tənlik almış oluruq. Bu tənlikdə də əvvəlcə müfərzəni açıb, sonra çarpa şəkildə vurmaqla 7V kvadratı üzərinə 280V çıxılsın 480V, çıxılsın 3200 bərabərdir 0 tənliyi alır. Burada da oxşar toplamları islah edək. 7V kvadratı çıxılsın 200V, çıxılsın 3200 bərabərdir 0 tənliyi alır. Gəlin diskriminantın köməklə kvadrat tənliyi həll edək. D bərabərdir. Mənfi 200-ün kvadratı çıxılsın 4 vurulsun 7 vurulsun mənfi 3200. Və bunu da sadələşdiririk, alırıq 129600, o da 360-ın kvadratıdır. V bərabər olur, 200 üzərinə gəl, 360 bölünsün 14, bərabərdir 40. V2-ni hesablamağa ehtiyac yoxdur, ona görə ki, o mənfi ədəd alınır, mənfi də sürət olmadığına görə. Demək, V bərabərdir 40 km bölünsün saat. Məsələ bizdən torpaq yolda nə qədər zaman sərf edib avtomobili onu tələb edirdi. Və biz də T1-i tapırıq. T1 bərabərdir 80 bölünsün 40. O da bərabərdir 2 saata, demək, torpaq yolu qət edib. Bunu tapdıq. İndi artıq keçib ikinci üsulla həll edək. Demək, T vurulsun T bərabərdir 80. V üzərinə gəl 40 vurulsun 7 çıxılsın T bərabərdir 400. Bu sistem tənlikdə gəlin. Birinci tənlikdə V-ni, ikinci tənlikdə V üzərinə gəl 40-ı tapaq. V bərabər olur 80 bölünsün T, V üzərinə gəl 40 bərabərdir 400 bölünsün 7 çıxılsın T-yə. İkinci tənliyi daha da sadələşdirək. Bunun üçün 40-ı sağ tərəfə aparaq. Onda V bərabərdir 400 bölünsün 7 çıxılsın T, çıxılsın 40 alırıq. 40-ın məxrəcinə 1 yazıb ortaq məxrəcə gətirək. Onda daha da sadələşdirək. V bərabərdir 120 üzərinə 40T bölünsün 7 çıxılsın T alınır. Bu aldığımız ifadəni sistem tənliyin birinci tənliyində V-nin yerinə yazaq.
80 bölünsün t beraber de 120 üzerine 40 t bölünsün 7 çıxılsın t alınır. Yani işimizi daha da asanlaşdıraq. Tənliyin hər birinin, kəsirlərin hər birinin sürətini 40-a bölək. Onda 2 bölünsün t beraber de 3 üzerine gəl t bölünsün 7 çıxılsın t alınır. Daha sonra çarpaz bulma qaydasını istifadə edək. T kvadrat üzerinden 3t beraber de 14 çıxılsın 2t. Sağda olan ifadələri sol tərəfə gətirək. T kvadrat üzerine 5t çıxılsın 14 beraber de 0. Bir ihtiyarının köməyindən həll edək. Hansı ədədlərdir ki, cəmi mənfi 5, hasili mənfi 14 verəsin. Cavab mənfi 7 ilə müsbət 2. Təbii ki, 2 olan cavabı götürür. T beraber de 2 sağ. Gəlin başqa bir məsələyə baxa. Avtomobil V kilometre bölünsün saat sürətlə A şəhərindən B şəhərinə 10 saata gəlmişdir. Demək, birinci cümləni oxudu. Demək, 10 saat əgər V sürəti ilə gəlibsə, A'dan B'ye olan məsafə S bərabərdir, 10 V'ye bərabərdir. Ne məsələ davamlı oxuya? Deyir ki, avtomobil yolun birinci yarısını V bölünsün 2 sürəti ilə, ikinci yarısını isə V bölünsün 3 sürəti ilə hərəkət edərsə, A şəhərinə, B şəhərinə nə qədər vaxta gələr? Demək, bizim yolumuz S bərabərdir 10 V idi. İndi yolu 2 hissəyə ayırıb. Yolu tən ortadan 2 hissəyə ayırıb. Bir hissəsi olacaq 5 V, qalan hissəsi də 5 V. Birinci hissəni V bölünsün 2 sürəti ilə hərəkət edib. İkinci hissəni isə V bölünsün 3 sürəti ilə hərəkət edib. Biz cəmi bu yolda nə qədər vaxt sərf elədiyini tapmaq üçün birinci hissədə və ikinci hissədə sərf elədiyi zamanları hesablayıb toplamalıyıq. Yəni, T1 üzərinə T2-ni tapmalıyıq. Və biz T1-i tapmaq üçün 5V-ni bölürük V bölünsün 2-yə. T2-ni də tapmaq üçün 5V-ni, qalan 5V-ni bölürük V bölünsün 3-ə. Və belə bir ifadə alırıq. 5V bölünsün V bölünsün 2-ni sadələşdirək. V-lər ixtisar gelir, eləcə də ikinci toplananda V-lər ixtisar gelir. Birinci də alınır 5 bölünsün 2-də 1 üzərinə gəl 5 bölünsün 3-də 1. 2-də 1-ə bölmək, 2-yə vurmaq. Ona görə 5-i 2-də 1-ə böləndə alırıq 10. 5-i 3-də 1-ə böləndə alırıq 15. Bunları da toplayırıq. Cavab 25 saata A şəhərindən B şəhərindən gəlir. Başqa bir məsələyə baxaq. Qatar 600 km məsafəni 4-də 1-də getdikdən sonra 1 saat 30 dəqiqə dayandı. Sonuncu stansiyaya vaxtında çatmaq üçün sürəti 15 km bölünsün saat artırdı. Qatar yolda neçə saat olmuşdur? Demək, bu bizim 600 km-imizdir. 4-də 1-ini gedibdir, yəni 600-ün 4-də 1-ini tapırıq. 150 km gedibdir, qalıb 450 km. 150 km tutaq ki, x saat km bölünsün saat sürəti ilə hərəkət edir. Qalan 450 km-də isə o dincəldiyinə görə sürətini 15 km bölünsün saat artırıbdır. Yəni, x üzərinə gəl 15 km bölünsün saat sürəti ilə hərəkət edibdir. Demək, şagirdim, bir şey də unutmayaq ki, 1 saat 30 dəqiqə deyirsə, biz onu sürət vahidi km bölünsün saat olduğuna görə, yəni burada verilən vahidlərə görə zamanı da saata çevirməli. 1 saat 30 dəqiqə 1,5 saatdır. Demək, normalda əgər qatar hərəkət eləsəydi yolun digər qalan hissəsini 450 bölünsün x şəklində vaxt sərf eləyərdi. Amma o dincəldiyinə görə, yəni arada o 1 saat yarımı kompensasiya eləmək üçün sürətini 15 km bölünsün saat artırdı. Yəni, yeni əmələ gələn vaxtımız 450 bölünsün x üzərinə gələn 15 oldu. Və təbii ki, bu vaxtların da fərqi bərabər olur 1,5. İndi bu tənliyi həll eləməliyik. Tənliyi həll eləməzdən əvvəl gəlin biraz işimizi sadələşdirək. Hər tərəfi 15-ə bölək. Onda 30 bölünsün x, çıxılsın 30 bölünsün x üzərinə gələn 15 bərabərdir 0-da bir tənliyini alırıq. Ortaq məxrəci gətirək sol tərəfi. Birinci tənliyin sürət və məxrəcin x üzərinə gəl 15-ə, ikinci tənliyin sürət və məxrəcin x-ə vururuq. Sadələşdirib belə bir tənliyi alırıq. Burada 30x-lə mənfi 30x islah olur.
alırız. 450 bölünsün x kvadrat üzerine 15x beraberdir 0.1. Demek kəsrin sürəti bölünəndir, məxrəci böləndir, alınan cavab qismətdir. Böləni tapmaq üçün, yəni məxrəcini tapmaq üçün bölünəni, kəsrin sürətini, kəsrin qiymətinə bölmək lazımdır. Yəni x-in kvadratı üzərinə 15x bərabər olur 450-ni 0.1-ə böləndə 4500-ə. 4500-ü də sol tərəfə gətirək. X-in kvadratı üzərinə 15x çıxılsın 4500 bərabərdir 0. Belə bir çevrilmiş kvadrat tənliyi aldıq. Gəlin bu kvadrat tənliyi bir ihtiyarının köməklə həll edək. Hansı ədədlərdir ki, cəmi mənfi 15, hasili mənfi 4500 olsun. Cavab mənfi 75 ilə müsbət 60-dır. Təbii ki, cavab 60-ı götürürük. Demək, normalda 60 km böl saat sürəti ilə hərəkət eləməli idi. Bəs neçə saat yolda olubdu? Yəni, o sürəti dəyişsə belə, dincəlsə belə, vaxta təsir eləməyib. Elə vaxtında çatıb. Bunu ilə qısa şəkildə cavabı tapmaq üçün 600-ü bölürük 60-a bərabərdir. 10 saata qatar gəlib məntəqəyə çatmışdır. Hərəkətə aid məsələlərə misallar bu qədər, nümunələr bu qədər. Diqqətinizə görə minnətdarım.